Ermənistan BMT-nin Beynəlxalq Ədalət Məhkəməsində Azərbaycana qarşı iddia ilə çıxış edib. 14-15 oktyabrda keçirilmiş dinləmələrdə Ermənistan Azərbaycan hakimiyyətini ermənilərə qarşı etnik ayrı seçkilik siyasəti həyata keçirməkdə ittiham edir. Ermənistanın Avropa İnsan Haqları Məhkəməsindəki təmsilçisi Yegişe Kirakosyan deyib ki, Ermənistan etnik ermənilərə qarşı yönəlmiş nifrət və zorakılığın qarşısını almaq istəyir. Fərqli etnik kimliklərinə görə ermənilər etnik nifrət və saysız-hesabsız təqiblərə məruz qalmışlar. Onlar həmçinin kütləvi soyqırım qırğınlarına və pogromlara məruz qalıblar. Təəssüf ki, təcrübə bu günə qədər davam edir. Prezident Əliyevin etiraf etdiyi kimi, Azərbaycanın 2020-ci ilin sentyabrında başladığı beynəlxalq silahlı qarşıdurma bu etnik zorakılıq və nifrət zəncirinin ən son halqasıdır. Biz qorxuruq ki, münaqişənin kökləri aradan qaldırılmasa, o sonuncu olmayacaq. Azərbaycan hakimiyyətinin demək olar ki, hər gün yaydığı etnik nifrət elə bir vüsət alıb ki, az qala bütün Azərbaycan cəmiyyətinə təsir edir. Ermənilərlə bağlı mədəni qorxu nəsildən nəslə aşılanır. Beynəlxalq hüquq eksperti Konstantinos Salonidis Azərbaycan prezidentinin ermənilərə qarşı nifrət nitqlərinin müharibədən sonra da davam etdiyini deyib. For example, in December 2020, President Aliyev characterized Armenia. Məsələn, 2020-ci ilin dekabrında prezident Əliyev erməniləri vəhşi düşmən və bölgəyə yad olanlar kimi xarakterizə edib. Bu ilin yanvar ayında o, ermənilərin heç bir mənəvi dəyərə malik olmadığını bəyan edib. Professor Pierre Dorjon çıxışında Azərbaycanı Qarabağdakı erməni dini milli irsini qəsdən məhv etməkdə ittiham edib. O, məhkəməyə dəlil və sübut kimi bəzi fotolar və görüntülər təqdim edib. Dinləmələrdə iştirak edən Azərbaycan Xarici İşlər Nazirinin müavini Elnur Məmmədov erməni tərəfinin yanlış faktlar təqdim etdiyini bildirib. O, əslində Ermənistanın bu ölkədə yaşayan azərbaycanlılara qarşı etnik təmizləmə apardığını deyib. Ermənistan monoetnik dövlətdir. Əsasən ona görə ki, 10 illiklər ərzində azərbaycanlılara qarşı etnik təmizləmə siyasətini həyata keçiriblər. Ermənistanın etnik təmizləmə siyasəti irqçi və etno-millətçilik ideologiyasına əsaslanır. Bu ideologiyaya görə ermənilərin vətəni yalnız ermənilər üçün qorunmalıdır. O əlavə edib ki, Prezident İlham Əliyev dəfələrlə Azərbaycanın təməl dəyərlər hesab olunan bərabərlik, müxtəliflik və insan ləyaqətinə hörmət etdiyini təsdiq edib. 18 və 19 oktyabr tarixlərində BMT-nin Beynəlxalq Ədalət Məhkəməsində Azərbaycanın Ermənistana qarşı bütün irqi ayrı seçkiliyin aradan qaldırılması ilə bağlı müraciəti üzrə dinləmələr keçiriləcək.